Prezident İlham Əliyev Elmar Məmmədəyarovun Azərbaycan Respublikasının Xarici İşlər Naziri vəzifəsindən azad edilməsi haqqında sərəncamı imzalayıb. Sərəncam əsasən Elmar Məhərrəm oğlu Məmmədəyarov Azərbaycan Respublikasının Xarici İşlər Naziri vəzifəsindən azad edilib. Digər sərəncamsa Prezident İlham Əliyevin Ceyhun Bayramovun Azərbaycan Respublikasının Təhsil Naziri vəzifəsindən azad edilməsi haqqında olub. Sərəncam əsasən Ceyhun Əziz oğlu Bayramov Azərbaycan Respublikasının Təhsil Naziri vəzifəsindən azad edildi. Prezident İlham Əliyevin digər bir sərəncamı ilə Ceyhun Bayramov Azərbaycan Respublikasının Xarici İşlər Naziri təyin edildi.